Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalanda A Park yaşayış kompleksində gözəl bir mənzilin təqdimatına başlayıram hal-hazırda. Mənzilin ilk öncə sizə proyektini izah edim. Bura mənzilin giriş hissəsidir. Görürsünüz, giriş qapısı. Girişin koridorun sonunda yerləşir sanitar qovşaq hissəsi. Yeni aksesuar quraşdırılıb. Nə görürsünüzsə hamısı mənzildə qalacaq qeyd edim. Bura mənzilin yataq otağıdır. Tam əşyalı vəziyyətdə satışa təqdim olunur. 18 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Kondisioneri, paltar yuyanı, xaladelniki, yataq dəsti, hər bir şeyi var. Mətbəx mebeli quraşdırılmış vəziyyətdə də göstərəcəm sizə indi. Bura mətbəx hissəsidir. Mətbəx mebeli quraşdırılmış vəziyyətdə. Qanuni 2 otaq 18 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. 65 kvadrat sahəyə malikdir. Qiymət 95 min manata təklif olunur. Sənədi A Parkın rəsmi müqaviləsidir. Etibarlı şirkətdir. Qeyd edim, görürsünüz. Eyvana yığılıb, soyuducusu, paltar yuyanı hamısı mənzildə qalacaq. Yerləşmə yeri yerləşir 7 sayılı məktəbə yaxın böyük bir kompleksdir. Qeyd edim, kompleks barədə ətraflı deyim. O cümlədən Heydər Əliyev prospektinə, yəni A Park böyük kompleks olduğuna görə yaxındır.